Salam dostlar, hoş gördük her birinizi. Dostlar, toyuq ətindən lülə kebab hazırlayıram. Bir də çay süfrəsinə eklir tortunu hazırlamaq istəyirəm. Bilirsiniz ki, ekləri mən həmişə 3 dəfə dəfələrlə hazırlamışam tək tək. Ancaq bu dəfə tort formasında tortunun yığılmasını sizinlə bölüşəcəm. Birinci yeməyimizi hazırlayaq. Yeməyim üçün də bizə lazımdır toyuğun döşəti. Mən bir də toyuğun bu dibini götürmüşəm, hansı ki ən şirəli yeridir, toyuğun dadlı tanını yeridir. Demək buyruqdur, yəni mal buyruqdur. Duz istiyor, soğan, kəhliyotur, bir də sarımsaq. Demək dostlar, 1 kilo 600 qram toyuğun döşətidir. Arası 400 qram da bud dibidir, belə 4 dənə bud dibidir, 400 qram da quyruqdur. Toyuğun ətini, yəni döşətini, bu dibini təmiz suyunu çıxartdım. Quyruqla bir yerdə hamısını ət maşınından keçirirəm. Dostlar, 4 orta boy soğan idi, 3 dənə də balaca diş belə sarımsaq idi zövqə görə. İndi soğanımızı lap narın blenderdən keçirdən sonra süzgəsdən tam suyunu süzürük. Zövqə görə duzumuzu, istiotumuzu tökürük. Yenə zövqə görə kəhliyotu tökürəm. Ətimizi tam yaxşı yoğururuq. Yarım saat qədər dinləndirək ocağımız közünü salana kimi. Bugün sizə göstərəcəyimiz bal, yəni özünüz də hər tərəfdən şahidi indi olacaqsınız ki, yəni ki, təbiətdə Allah-u Teala nə cür bizə
bal bahş edibsə biz onu yani çekip size gösteririk. Hörmətli izleyiciler, size göstereceğimiz bal, yani hal-hazırda kestiğimiz bal dağçelerin balı adlanır. Yani ki dağlarda millerle bitkiden min bir derdin dermanı sayılan bitkilerden arılar damla damla yığdığı balı biz yani kesip size təqdim edirik. Mən istəyirəm ki öz nömrəmi sizə xatırlayayım. Kim bu cür əgər məhsul istəsə mənim nömrəmlə əlaqə saxlaya bilər. Yəni siz videonu axıra kimi izləyin. Ətini yaxşı yoğurmuşam. Biraz da qoydum soyuducuda durdu. Artıq gözümüzdə düşür. İndi şişləri çəkirəm. Əlimizi biraz duzlu, biraz da çayını sodalı suyu hazırladım. İsti suyuna. Əlimizi isti suya batırdıq. Dostlar ilk defa hazırladım. İnşallah ki dadı da yaxşı olar. Belə açılmadı, yaxşı oldu. Göz haqqınızı halal edin. Hazırlayan herkəsə nuş olsun. Biz bu resept kanalıdır. Yani bütün reseptleri sizinle bildiklerimizi bölüşürük. Dostlar, yine şirniyyatımı hazırlayıram. Qeyd elədiyim ekler tortunu. Birinci xəmirini hazırlayaq. Xəmir üçün bizə lazımdır 2 stəkan yarım qaynar su.
çay kaşığının ucunda duz, 250 gram da yağ atırıq. Fərqi yoxdur, margarin olsun, kərə yağı olsun. İndi qoyaq tam yağımız ərisin, sonra ardıcılıqla göstərəcəm. Artıq yağımız əridi, suyumuz qaynayır. İndi ununu tökürəm. Demək 2 stəkan yarım una da, suya da 2 stəkan yarım da un tökürük. Və yaxud siz bunu azalda da bilərsiniz. 1 stəkan içsəz, 1 stəkan suya, 1 stəkan un, 100 qram da yağ vura bilərsiniz. Bismillah. Bunu töküb tez-tez qarışdırırıq ki, topa qalmasın. Ekler hazırlayanda veya tortunu fərqi yoxdur. Tək-tək də hazırlayanda mütləq elə edin ki un biraz bişsin. Necə ki xəşli bişirəndə elə gözləyirik ki unu yaxşı bişsin. Bax eləcə də bu ekleriniz xəmirini. Çünki tez götürəndə hansı ki xanımlar sualı verir niyə bizdə ekler sönür. Nəyə görə? Çünki bu ocağın üzərindən tez götürürlər. Unu bişmir, çiğ qalır. Yani sonra ona görə də xamır sobaya qoyan kimi sönür. Puşun olmuyor da yani. Artıq belə yetərincə hiss edirəm ki, xəmirim pişirdi. Soba spesimi söndür, götür. Dostlar, yumurtalar bir-bir qırırıq. Niyə? Çünki elə etməliyik ki, yumurtanın birini qırdıq, baxırıq ki, tamamilə xəmirə yumurta qarışıb ikincini əlavə eləmək lazımdır ki, onda ekilirlər çox gözəl istədiyimiz kimi çıxır. Demək, mən götürmüşəm dostlar, burada 12 dənə yumurtadır. Ona görə bir-bir qırıram, yumurtanın böyüklüyünə, kiçikliyinə asılıdır. Demək, bir stəkan una ölçüdə 5 dənə yumurta gedir. İndi məndə 2 stəkan yarım olduğuna görə 12 yumurta götürmüşəm. Ola bilər ki, azlıq eləsin, ola bilər ki, çoxluq eləsin. Ona görə bir-bir qırıram, axırda qeyd edəcəm, neçə yumurta getdi. Dostlar, 11-ci yumurtadan qırandan sonra da tam qarışdırdım. Yenə xəmirimiz qatıdır. 12-ci yumurtadan da vururam. Bir porsiyanın olanı 12 yumurtadır, 12-sini də vururam. Yenə baxacam, əgər qatı olsa, birini də əlavə edəcəm, yoxsa bəs etsə qatmayacaq. Dostlar, demək sıxma torbaya belə tort uzunluğundan saldım. Hansı ki, ekler tortu hazırlayıram. Bunları uzun sov eləyəcəm. Belə uzunluqdan etdim ki, bəzəkli gözəl olsun. Demək, sobamızı isitmişik əvvəlcədən 250 dərəcəli sobada da 600 rejimdə pişirir. Dostlar, baxın, eklerlər pişdi. Çox gözəl, yüngül. Yəni, heç bir köpü sönmüyür. Necə var? Elə də gözəl çıxıb, ətri də gözəldir. Yəni, xəmri ocaqda yaxşı pişirəndə istədiyiniz kimi ekmələr çıxır.
Ekrelerim pişti, maşallah, bərəkətli çıxdı. Böyüklü kiçikli etdim. Aslında belə kiçik olmalıdır. İndi mən sadəcə böyüklü kiçik etdim ki, iki tortu yığanda belə balacalar da olsun ki, aralıqları boş kalmasın. İndi krem hazırlayıram. Yani krem də zövqə görədir. İndi evde yine mən krem şantı olduğuna görə krem şantı ilə qatılaşdırılmış, qaynadılmış sütdən istifadə edəcəm. Arasına da yine zövqə görə damla şəkər tökəcəm. Kremimizi hazırlayaq. Hələli stəkan yarım hazırlayaq. Demek biraz da pudra tökürəm. İstər istəməz nə qədər yani qatılaşdırılmış, qaynadılmış malakodan qatsaq da şirini az olur. Ona görə biraz pudra əlavə edirəm. Çünki eklerinki xəmirində şirin yoxdur, şəkər. Ona görə şirini yaxşı olsun deyə biraz da şəkər əlavə edirəm. Asan dolması için dostlar yine sıxma torbaya dolduracağım kremimizi. Böyle üzerinde asan dolur. Böyle düzdükten sonra bütün üzerini yaxşı kremleyirik. Yani aslında bu damla şokoladı töhmə edə bilərsiniz. İndi mən biraz deyirəm fərqli olsun. İçində yani kəsəndə gözəl görünsün. Qonaq pay aparacağım deyəndə çox istəyirəm tadlı fərqli olsun. Ve bu formada dostlar düz üstündə yani qabımızın dərinliyi hündürlüyünə boydadır. Bu formada da yığırıq. Axırda göstereceğim yine. İndi belə düzdüm dostlar. Yani belə düzmüşəm. İndi belə əksinə düzürəm ki kəsəndə içi daha da gözəl görünsün. Sonunda da bu kalan kremimizle üz hissəsini hamarlayırıq, qoyuruq soyucuya. Çalışın dostlar, en az akşamdan etsəz, məsələn sabaha kimi qalsın, ya sabah etdiniz, en azından akşam üstüne kimi qalsın ki, soyucu da tamamilə, yani bu eklerler bir-birinə yapışsın, tam dadını alsın, həm də aralanmasın da bir-birinə tez açıb kəssəz. Yani doğruya doğramaq çətin olur. Yine kremimiz azdı. Demek ekilerimizden kalıp bunu da bir tane yine tort edirəm. Bunu da bunu qonaq üçün aparacağım qonaqlığa. Bunu da özüm üçün de hazırlayıram ki çay süfrəsinə. Bu tamamilə donsun. Dostlar demek ki yeniden krem hazırladım. İndi de yerde kalan hansı qeyd elədim ki artık kalıp. Bunu da özümüzün için. İndi çay stolumuzu hazırlayıram. Bunu da yumur edirəm. Yine qabımızın altını kremleyirik. Bunu da dostlar yine koyuruz soyucuya. Bu da soyucu da donsun. İkisi de eyni kaydada. Yani hərəsini bir farklı suda bəzəyəcəm. İkisini de bəzəməyini göstereceğim. Dostlar artık tortumu soyucudan çıxartdım. Demek bir gecə ekler tortum soyucuda kaldı. İndi dəmirini çıxarıram ki, qıraqlarını kremleyim, üstünü bəzəyim.
Kızlar üzeri içinde böyle kilo ile olan şakalatdan erittim. Şimdi üzerine bundan bezeyelim. Bu sefer birinci tortumu bezedim. Çok güzel, şirin, yeşil bir tortu alındı. Şimdi ikinci tortumuzu bezeyim. Özümüz için olan. Dostlar, baxın, soyduzda ona göre deyirəm ki, en azından bir gün 5-6 saat saxlamaq lazımdır ki, onda istediğimiz kimi tort güzel donur. Ümumiyyətlə, bütün bisküvit tortları hansı tort etsəz, mütləq en azı 5-6 saat soyduzda qalmalıdır. Dostlar, ikinci tortumun üzerine böyle doğradığım ağ şokoladdan bir de böyle hazır qırıntılı olan qara şokoladdan bəzirəm. Ekler tortlarım hazırdı. Yine çay süfresinde özüm için olanı kesip bisküvisini göstereceğim. Hakikaten de çok bereketli, güzel bir demek 250 gram yağın 2 tane tortunu hazırladık. Halbuki ben 12 tane yumurta işlettim bura. 12 yumurtadan biz bir tane böyle adi bisküvit tort hazırladık. Ancak böyle 2 tane sərfəli dadlı, güzel tortumuz alındı. Hazırlayan herkese hoş olsun. İş görüntüsünde, çay stolunda paylaşıq. Oh!
gördük. Samavar çayından ek. Aslında bugün yaz günüydü. Yazın. Kahve de kahve. Hoş geldin. Sağ ol. Ekler tortumun iç görüntüsü hakikaten de güzel, diş çıkıp çok yüngül, rahat tortu, yani təzyiqi, şəkər olana yani ziyanı yoxdur. Yazık bir çıkmıyor değil mi? Bunlar hala yeni bir çıkmıyor. Kırıyor da. Yazık bir çıkmıyor. Ne böyle çıkmıyor?